Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılıdır. Arif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Arif bəy, başlayaq sosial şəbəkələrdə son günlər ən çox danışılan mövzulardan biri 2003-cü ilin 15 oktyabr hadisələrinin. Sizcə bu hadisələrin gündəmə gətirilməsi və bəzi məqamların 15 il sonra açıqlanması məqsədli şəkildə mi? Sosial şəbəkələrdə müxtəlif məsələlər müzakirə olunur. Qarabağ məsələsindən tutmuş Azərbaycanın bütün digər problemləri ətrafında da müzakirələr aparılır. Bu təbiidir, çünki Azərbaycanda hal-hazırda ictimai diskussiyaların aparılması üçün yeganə məkan sosial şəbəkələrdir. Çünki televiziya, mətbuat cəmiyyətin üzünə qapalıdır, söz və ifadə azadlığı pozulur. O cümlədən sosial şəbəkədən real müxalifət qüvvələrinin, demokratik qüvvələrin əleyhidarları da kifayət qədər geniş istifadə edirlər. Çünki Müsavat Partiyasının, Xalq Cəbhəsi Partiyasının, digər siyasi təşkilatların sosial şəbəkə üzərindən ictimaiyyətə öz fikirlərini çatdırması bizə qarşı olan dairələri, oponentlərimizi narahat edir. Ona görə bu şəbəkələrdən istifadə edərək konkret olaraq Müsavat Partiyasını nüfuzdan salmaq, Müsavat Partiyasının qazandığı böyük uğurlara kölgə salmaq məqsədi ilə belə kampaniyalar təşkil olunur. 15-16 oktyabr hadisələri Azərbaycanın tarixində iz qoymuş hadisələrdir. Konkret olaraq 16 oktyabrı Azərbaycan cəmiyyətinin demokratiya uğrunda mübarizəsinin zorakılıqla qarşısının alınması günü kimi dəyərləndirmək mümkündür. Həmin gün bilirsiniz ki, Həmidağa Zahidov adlı Müsavat Partiyasının Saatlı rayon təşkilatının üzvü həlak olub, o demokratiya şəhididir. Yüzlərlə adam xəsarət alıb, minlərlə adam həbs olunub və bu adamlar digər proseslərdə olduğu kimi, deyək ki, Qarabağ uğrunda, digər məsələlər uğrunda yox, məhz Azərbaycanda demokratik cəmiyyətin qurulması uğrunda fədakar mübarizəyə qalxmışdılar və bu baxımdan 16 oktyabr həm hakimiyyətin demokratiyaya qarşı zorakılığı günü kimi yadda qalıbsa, eyni zamanda həmin gün Azərbaycan xalqının demokratiya uğrunda əzimkar mübarizəsi günü kimi yadda qalıb. İqbal Ağazadə sizin ünvanınızı müxtəlif ittihamlar ilə sürdü. Onlardan da biri o idi ki, siz həmin gün miting vaxtı mikrofon gətirmək adı ilə oranı tərk etmişsiniz və geri qayıtmamışsınız. Buna münasibətiniz? Mən bu məsələlər ətrafında ətraflı müzakirə aparmaq niyyətində deyiləm. Sadəcə onu demək istəyirəm ki, 15 oktyabr Azərbaycan tarixinin ən şərəfli günlərindən biridir. Qeyri-bərabər təbliğat imkanlarına, bütün zorakılıqlara, baskılara baxmayaraq, Azərbaycan xalqı öz iradəsini nümayiş etdirərək müxalifət nümayəndəsini İsa Qəmbəri Azərbaycan Respublikasının prezidenti seçmişdi. Həmin gün bilirsiniz ki, bir çox müxalifət tərəfdarları olduğu bilinən şəxslərin seçici siyahlarına adları salınmamışdı. Həmin şəxslər gəlib seçici siyahlarında adlarını görmədikdə evlərinə getmirdilər. Onlar məhkəməyə müraciət edərək öz adlarının siyahlara salınmasına nail olurdular. Yəni seçkinin nəticəsinə inanırdılar, əzmkar mübarizə aparırdılar. Sonrakı mərhələlərdə də siyasi proses baş verib və Azərbaycan xalqı seçki saxtakarlığına qarşı etiraz edib. Etirazın başında mən dayanmışam. Bu işlə əlaqədar 13 ay istintaq işi aparılıb, 5 aydan çox məhkəmə prosesi gedib və əsas təşkilatçı kimi hamıdan ağır cəzaya mən məhkul olmuşam. O prosesdə də insanların azadlıq meydanına gəlməsi, oradakı davranışları, mənim orada çıxışım və s. barədə Azərbaycan mətbuatında kifayət qədər geniş məlumatlar yazılıb. Elə Azərbaycanda olan ən populyar şəkillərdən biri mənim Azadlıq Meydanının tribunasında, məsələn, mikrofonla olan şəklimdir. Yəni, bütün bunların fonunda hər hansı şəxslərin irəli sürdüyü cəfəngiyyatlar təbii ki, ictimai rəyə təsir edə bilməz. İqbal bəy tək sizin yox, İsa Qəmbər haqqında da ittihamlar irəli sürüb. O deyir ki, mən onu 3 dəfə zəng elədim ki, meydana gəlsin. O zənglərə cavab verdi ki, mən hələ düşünürəm və 4-cü zəngdə isə bildirdi ki, mən artıq evdəyəm. Bu barədə nə deyə bilərsiniz? Bu 15 ildir bu fikirlər səsləndirilir və bunların yalan olduğu dəfələrlə deyilib və təsdiq olunub, əlavəm yoxdur. Arif bəy, məlum debatda efirdən niyə getdiniz? Çünki belə biz debatı müzakirə eləməyə gəlmişik, yoxsa başqa mövzularımız var? Sosial şəbəkədə ən çox bu dəqiq. Bu məsələlərlə əlaqədar Azadlıq qəzetinin televiziya portalına Natiq Ədilova müsahibə verərkən fikirlərimi səsləndirmişəm, əlavəm yoxdur və sizdən xahiş edirəm bu mövzudakı sualları bununla kifayətlənək.
Yaxşı, onda belə bir sual var. Belə bir fikir səslənir ki, müxalif liderlər özlərinin əvəzinə hansısa bir kadr yetişdirmir ki, onu əvəz etsin və buna qısqanclıqla yanaşır. Necə düşünürsünüz? Bu düzgün ittihamdırmı ki, onlar həm də deyirlər ki, dövləti günahlandıranlar ki, onlar krestolarından bək yapışıb, özləri bu hərəkət edirlər. Buna münasibətiniz? Müxalifətlə iqtidarı fərqləndirmək lazımdır. Çünki hal-hazırda Azərbaycan müxalifətində olmağın özü böyük fədakarlıq tələb edir. Müxalifətin lideri olmaq, müxalifət partiyasına rəhbərlik etmək hansı birsə üstünlük deyil. O, çox ciddi çətinlikləri olan bir məsələdir. Yəni, müxalifətin nəinki liderləri, hətta sıravi üzvləri daim təqib olunur. Müxalifətin sıravi üzvləri, müxalifətçilər öz karyeraları ilə risk edirlər, azadlıqları ilə risk edirlər, bəzi hallarda sağlamlıqları ilə, hətta həyatları ilə risk edirlər. Belə bir halda təbii ki, müxalifət dəyişməlidir kimi fikirlər əsassızdır. Bu ittihamlar əsassız ittihamlardır. Müxalifətin yeni liderlərinin yetişməməsi ilə bağlı fikirlərlə də razı deyiləm. Yəni, müxalifət düşərgəsində bu illər ərzində çox ciddi dəyişikliklər baş verib. Bizimlə bir cərgədə olmuş bir çox adamlar var ki, hal-hazırda parlamentin üzvüdürlər və bizə qarşı olan siyasi prosesdə fəal iştirak edirlər. Bu istər Müsavat Partiyasına aiddir, istər Xalq Cəbhəsi Partiyasına aiddir. Ona görə güya müxalifətin elitasının dəyişməməsi haqda fikirlər tamamilə yanlışdır. Mən cəmi 4 ildir Müsavat Partiyasının başqanıyam və bundan əvvəlki dövrlərdə bu vəzifəni tutmamışam. Yeni kadrların yetişməməsi, yeni kadrların ortaya çıxmaması müxalifətin liderləri tərəfindən həyata keçirilir kimi fikir də yanlış fikirdir. Biz uzun müddət həbsxanada olmuşuq, kimin istəsə ortalığa çıxmaq imkanları vardır. Məsələn, konkret mən öz təcrübəmlə demək istəyirəm. Mən siyasi fəaliyyətə Zaqatala rayonunun aşağı tala kənd özəyində Xalq Cəbhəsinin yerli özək strukturunun rəhbəri kimi, əlaqələndirmə komitəsinin üzvü kimi siyasi fəaliyyətə başlamışam. Ancaq təxminən 2 il sonra mən artıq Azərbaycan Xalq Cəbhəsi Ali Məclisinin sədri idim. Bu Azərbaycan Xalq Cəbhəsində Xalq Cəbhəsinin sədri Əbülfəz Elçi bəydən sonra ikinci vəzifə idi. O vaxt hətta Xalq Cəbhəsinin rəyasət heyətinə də məclisin sədri, yəni mən rəhbərlik edirdim. Yəni bu baxımdan güya kadrların üzə çıxmasına maneçilik törədilməsi haqqında fikirlərin səsləndirilməsi düzgün deyil. Çünki indiki şəraitdə xüsusilə müxalifət düşərgəsində irəli çıxmaq, irəli getmək, nüfuz qazanmaq, siyasi proseslərə təsir imkanları əldə etmək çətin deyil. Yəni bu məsələlərdə hər hansı bir çətinliklər, problemlər yoxdur. Təəssüflə qeyd etmək lazımdır ki, gənc nəsil siyasi proseslərə çox da maraq göstərmir. Belə bir fakt mövcuddur. Çünki hal-hazırda ölkədə mövcud olan siyasi şərait gənclərin siyasi prosesə qatılmasına maneçilik törədir. Gənclər Yeni Azərbaycan Partiyasına getmirlər, hakimiyyət strukturlarına yaxınlaşmırlar. Ona görə ki, Azərbaycanda korrupsiyaya bulaşmış bir hakimiyyət var. Bir çox adamlar öz adlarının ləkələnməsini istəmirlər. Müxalifət partiyalarına ona görə getmirlər ki, müxalifət partiyasının üzvü olmaq siyasi karyera üçün təhlükədir, azadlıq üçün təhlükədir. Bir çox adamlar öz övladlarının, yaxınlarının müxalifət partiyalarında olmasını istəmir və onlar təzyiq göstərirlər ki, gənclər, onların övladları, qardaşları, yaxınları müxalifət partiyalarında təmsil olunmasınlar. Yenə deyirəm həmin motivlə ki, Azərbaycanda normal bir siyasi rəqabət şəraiti yoxdur, normal bir siyasi proses yoxdur. Yəni, hakimiyyət elə bir atmosfer yaradıb ki, müxalifətdə olmaq, düşmən olmaq kimi qarşılanır, hakimiyyət tərəfindən qamçılanır, insanların karyerasına çox ciddi siyasi problemlər yaradılır. Onlar, əgər deyək ki, müxalifətçinin övladıdırsa, müxalifətçinin qardaşıdırsa və ya bilavasitə müxalifətçinin özüdürsə, onların deyək ki, peşə sahəsində irəli getməsində çox ciddi problemlər yaranır. Hələ mən həbsləri, təqibləri, digər məsələləri kənara qoyuram. Yəni, bütün bu amillər gənclərin siyasi prosesə marağını azaldır. Amma bununla belə indiki çətin şəraitdə də siyasi prosesdə kifayət qədər gənc şəxslər var. Elə Müsavat Partiyasının rəhbərliyində bir çox gənclər təmsil olunur. Gənclər təşkilatında kifayət qədər ciddi siyasətçilər var və əminəm ki, bizi əvəz edəcək layiqli bir nəsil yetişir. Arif bəy, müxalifət cəmiyyətindən kimsə parlamentə üzv seçiləndə onu hakimiyyətlə işbirliyində günahlandırırlar.
Bu məsələyə sizin fikriniz, sizin münasibətiniz necədir? Müxalifət nümayəndələrinin parlamentə seçilməsi yox, parlamentdə iştirakı müəyyən suallar yaradır. Çünki istənilən seçkidə müxalifət liderləri bir qayda olaraq parlamentə seçilir. Məsələn, 2005-ci il seçkilərində mən bütün Azərbaycan üzrə demək olar ki, ən çox səs almışdım və bunu təsdiq edən protokollarım vardı, məni parlamentə buraxmadılar. 2005-ci ildə parlamentə buraxmadılar. 2000-ci ildə bu Saad Partiyasının proporsional seçki sistemində mən siyahıda adım ikinci idi, ancaq parlamentə düşə bilmədim. Çünki biz 50%-dən çox səs almağımıza baxmayaraq, bizi barajın altında saxladılar, müsavatı parlamentə buraxmadılar və s. Ancaq müəyyən adamların haqqı tanınıb, onlar parlamentdə iştirak ediblər. Bu başqa məsələdir. Yəni, müxalifətçilər var ki, tutaq ki, Müsavat Partiyasının 50 üzvü parlamentin üzvü seçilib, 30 üzvü parlamentin üzvü seçilib, ancaq onun 5-inin, 3-ünün haqqı tanınıb. Sonrakı mərhələlərdə heç birinin haqqı tanınmayıb. Bir də var ki, hakimiyyətlə hər hansı bir iş birliyində adını müxalifətçi qoyaraq, əslində cib müxalifəti kimi, yəni beynəlxalq termin olaraq pocket opposition fikri sözü termini var. Yəni bu qismdə parlamentə düşən adamlar var ki, Azərbaycan cəmiyyəti onları çox yaxşı tanıyır. Yəni xalqın səsini alıb, haqqın tanınıb parlamentə düşən müxalifətçilər ayrıdır. Özünü müxalifətçi adlandırıb cib müxalifətçi olaraq parlamentə düşən dırnaq arası müxalifətçilər ayrıdır. Və heç kəsin heç bir şübhəsi olmasın. Azərbaycan cəmiyyəti kifayət qədər ayıq cəmiyyətdir və o müxalifətçilərlə bu dırnaq arası müxalifətçiləri ayırmağı çox bacarır və bu məsələdə Azərbaycan cəmiyyətinin heç bir problemi yoxdur. Seçkilərdən danışdıq. Bir çox ekspertlər növbədən kənar parlament seçkilərinin olacağı gözləntisindədir. Əgər belə bir hal baş verərsə, siz partiya olaraq iştirak edəcəksinizmi? Saat Partiyası ümumiyyətlə seçkilərdə iştiraka meyilli partiyadır. Biz hesab edirik ki, seçki prosesi dövründə hər hansı bir siyasi proses baş verir və bu siyasi prosesin verdiyi imkanlardan yararlanmağa cəhd göstəririk. Ancaq növbədən kənar seçkilərin olacağı ilə bağlı hər hansı bir ciddi bəyanatla, ciddi bir proseslə rastlaşmamışam. Ayrı-ayrı müxalifət nümayəndələrinin, ayrı-ayrı iqtidar nümayəndələrinin belə çağırışları var, amma ciddi strukturlar tərəfindən növbədən kənar seçkilərin olacağı barədə hər hansı bir anonsa rast gəlməmişəm. Seçkilər olacaqsa, siyasi situasiyaya uyğun qərarlar qəbul olunacaq və həmin şəraitdə əgər Müsavat Partiyasının seçkilərdə iştirakı Azərbaycan cəmiyyətinin və Müsavat Partiyasının maraqlarına uyğun olacaqsa, biz seçkilərdə iştirak edəcəyik. Əks tədirdə seçkilərdə iştirak etməyəcəyik. Yəni bu məsələlərlə bağlı bizim əvvəlcədən qəbul olunmuş dogmatik qərarlarımız yoxdur. Biz siyasi situasiyaya uyğun olaraq qərarlar qəbul edirik. Qurban Məmmədovun müxalif liderlər haqqında söylədiyi təhqiramiz ifadələr barədə, bu fikirləri barədə nə deyə bilərsiniz? Mən Qurban Məmmədovun televiziyasının tamaşaçısı deyiləm, ona görə heç nə deyə bilmərəm. Və sonda sizdən bir söz soruşaq. 2003-cü il 15 oktyabr hadisələrinin sizcə uğursuzluğunun əsl səbəbkarı kim idi? 15 oktyabr seçkilərinin nəticələri uğursuz olmuyor. Mən qeyd etdim ki, Azərbaycan xalqı bütün təzyiqlərə, baskılara, qeyri-bərabər təbliğat, qeyri-bərabər siyasi fəaliyyət imkanlarına baxmayaraq müxalifət nümayəndəsinə bizim Azərbaycan blokunun namizədi İsa Qəmbərə səs verib. Yəni bu baxımdan 15 sentyabr seçkilərini bütövlükdə uğursuz seçkilər adlandırmaq olmaz. Çünki müxalifət, demokratik qüvvələr xalqın etimadını qazanmağa nail olub. Seçkilərin nəticələrinin reallaşmamasının bir çox səbəbləri var. Bir tərəfdən onu qeyd etməliyəm ki, həmin dövrdə ümumi geopolitik şərait müxalifətin xeyrinə deyildi. Bir çox dünya gücləri hesab edirdilər ki, Heydər Əliyevi əvəz edən İlham Əliyev islahatçı olacaq, demokratik islahatlar aparacaq, demokratik parlament seçkiləri keçirəcək. Ona görə İlham Əliyevə bəslənən ümidlər onların davranışlarında da öz əksini tapırdı. Eyni zamanda Azərbaycan cəmiyyətində də nəyin bahasına olursa olsun, Əliyev rejiminin, yəni İlham Əliyevdən, Heydər Əliyevdən sonra Əliyev rejiminin o sistemin varisliyinin qoruyub saxlanması uğrunda fədakarlıq göstərməyə, Azərbaycan cəmiyyətinə qarşı çıxmağa, cəmiyyətin iradəsinə qarşı çıxmağa, öz xalqına hətta güllə atmağa hazır olan bir təbəqə vardı. Yəni belə bir şəraitdə, bu qeyri-bərabər şəraitdə bütün dövlət strukturlarının müxalifətə qarşı istifadə olunduğu, beynəlxalq şəraitin müxalifət üçün, demokratik qüvvələr üçün uğurlu olmadığı bir şəraitdə Azərbaycan cəmiyyətinin öz səslərini qoruyacaq qədər
müqavimət gücü olmadı. Məhz buna görə də seçkilərin nəticələrini reallaşdırmaq mümkünsüz oldu. Hesab edirəm ki, indiki siyasi şərait, həm geopolitik şərtlər, beynəlxalq şərtlər, eyni zamanda Azərbaycan cəmiyyətində olan qüvvələr nisbəti belə bir halın təkrarlanacağı halda demokratik qüvvələrin hakimiyyətə gəlməsinə imkan verəcək. Ərif bəy, təşəkkür edirik, suallarınıza cavab verdiniz. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Hacılı idi. Sağ olun, salamat qalın.